Son illər Sumqayıt şəhərində küçə və prospektlərin yenilənməsi, yol örtüyünün bərpası, piyadalar üçün təhlükəsiz hərəkət imkanlarının artırılması istiqamətində geniş miqyaslı layihələr reallaşdırılır. Şəhərin müxtəlif məhəllələrində köhnəlmiş asfalt örtüyü tamamilə sökülərək yenisi ilə əvəz edilir. Yol kənarında səki daşları yenilənir, yağış kanalizasiya xətləri təmir olunur. Bu işlər həm nəqliyyat axınının tənzimlənməsinə, həm də yol infrastrukturunun uzun müddətli dayanıqlılığına müsbət təsir göstərir. Sumqayıt şəhərinin Corat Bağları yaşayış massivində 33 nömrəli marşrut xəttinin keçdiyi yolda aparılan asfaltlama işləri davam edir. Şəhər İcra Hakimiyyəti və Sumqayıt Bələdiyyəsinin birgə təşəbbüsü ilə həyata keçirilən bu layihə ərazidə nəqliyyatın hərəkətini yaxşılaşdırmaqla yanaşı, sakinlərin gündəlik rahatlığını təmin etməyi hədəfləyir. Buranın sakiniyəm, Corat Bağları yaşayış massivinin. 14 ildir qardaşım, burada nə əziyyətlər çəkirik, biz onu göydəki Allah bilir. Allah haqqı, evimiz, eşiyimiz, toz, torpaq. Allah təşəbbüslərin canını sağ eləsin. Çox gözəl bir təşəbbüsdür. Allah prezidentimizə can sağlığı versin. Hamımız da razıyıq, çox gözəl. Əla bir təşəbbüsdür bu. Sumqayıt şəhər bələdiyyəmiz də çox təşəbbüs göstərdi bu işə, müraciət eləmişdi. Sumqayıt Bələdiyyəsi son dövrlərdə şəhərin infrastrukturunun möhkəmləndirilməsi istiqamətində mühüm addımlar atır. Bələdiyyə tərəfindən müxtəlif ərazilərdə asfaltlanma işləri ilə yanaşı, məhəllə daxili yolların yenilənməsi, uzun illər təmir olunmayan küçələrin istifadəyə yararlı vəziyyətə gətirilməsi, park və yaşıllıq zonalarının abadlaşdırılması, yeni ağacların əkilməsi, istirahət üçün açıq məkanların qurulması, səkilərin, xüsusilə yaşayış massivlərində insanların təhlükəsiz hərəkəti üçün şəraitin yaxşılaşdırılması, küçə işıqlandırma sistemlərinin yenilənməsi, torpaq yolların asfaltlanaraq istifadəyə verilməsi kimi mühüm işlər həyata keçirilir. Bu yeniliklər şəhərin ümumi görünüşünə müsbət təsir göstərir və sakinlərin rahat yaşayışı üçün daha əlverişli mühit formalaşdırır. Həmçinin bələdiyyənin təqdim etdiyi xidmətlərin keyfiyyəti yüksəldilir, şəhər təsərrüfatı işləri planlı şəkildə davam etdirilir. Çox sağ olsunlar. Allah köməkləri olsun. Qolları, qıçaları ağrımasın, işdə yorulmasınlar, daimi belə işləsinlər. Sumqayıtın inkişafı istiqamətində görülən bütün işlər sakinlərin rahatlığı, şəhərin modernləşdirilməsi və gələcək nəsillər üçün daha gözəl bir mühit yaradılması məqsədi daşıyır. Şəmsistan Fikrətli, Elbrus İsmailov. Bu gün informasiya proqramı üçün.